Nərimanov rayon icra hakimiyyətində Real TV-nin təşkilatçılığı ilə ərsəyə gələn Vətən müharibəsi dövründə bütöv bir xalqın yumruq kimi birləşməsinin simvolu olan Azərbaycanı özünə ana vətən seçmiş fərqli dinlərin və millətlərin nümayəndələrinin vətən sevgisindən bəhs edən Dəmir Yumruq sənədli filminin təqdimatı olub. Karantin rejiminin tələblərinə riayət olunmaqla keçirilən mərasimdə filmin nümayişindən əvvəl Nərimanov rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev çıxış edərək torpaqlarımızın işğaldan azad edilməsi, ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi uğrunda haqq savaşında misilsiz şücaət və rəşadət göstərmiş şəhidlərimizə rəhmət, qazilərə şəfa diləyib. Ali Başkomandan İlham Əliyevin ətrafında dəmir yumruq kimi birləşən xalqımıza şanlı qələbə sevincini yaşadan bütün müharibə iştirakçılarına təşəkkür edib. Qəhrəman oğullarımızla Azərbaycan xalqının fəxr etdiyini deyib. Ölümündən sonra vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunmuş şəhid Azad Hümbətovun atası Arif Hümbətov şəhid ailələri və müharibə iştirakçıları adından çıxış edərək şəhid ailələrinə göstərilən diqqət və qayğıya, maddi və mənəvi dəstəyə görə Azərbaycan prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya minnətdarlığını bildirib. Sonra Dəmir Yumruq sənədli filmi nümayiş etdirilib. Filmin Nərimanov rayon rəhbərliyi ilə birlikdə tədbirdə iştirak edən şəhid ailələri, vətən müharibəsi iştirakçıları, rayon idarələrinin rəhbərləri eləcə də könüllülər izləyiblər. Qeyd edək ki, Dəmir Yumruq sənədli filmi bundan əvvəl Suraxanı rayon icra hakimiyyətində də nümayiş olunub.